Bakıda keçirilən Məktəblilərin Respublika İdman Olimpiadasının 3-cü yarış günündə şagirdlər boks, Yunan-Roma güləşi, ağırlıq qaldırma, bədii gimnastika, stolüstü tenis, badminton, basketbol və judo üzrə mübarizə aparıblar. Boks yarışlarında 7 çəki dərəcəsində yarımfinalçılar müəyyənləşib. Yunan-Roma güləşi yarışlarında 38, 44, 52, 62 və 75 kiloqram çəki dərəcələrində 100-dən çox yeniyetmə pəhləvanın iştirakı ilə keçirilən mübarizələrin nəticəsinə əsasən finalçılar bəlli olub. Ağırlıq qaldırma yarışlarına yekun vurulub. Son yarış günündə daha 3 çəki dərəcəsində qaliblər müəyyənləşib. Judo yarışlarında 36 idman məktəbini təmsil edən 157 oğlan və 53 qız olmaqla ümumilikdə 210 məktəbli judoçu 16 çəki dərəcəsində qüvvəsini sınayıb. Badminton yarışlarında 5 yaş kateqoriyası üzrə final görüşləri keçirilib. Stolüstü tenis yarışlarında qoşa və qarışıq qoşa növlərində ilkin mərhələyə yekun vurulub. Basketbol üzrə yarışlarda oğlanlar arasında yarımfinal oyunları, qızların mübarizəsində isə ikinci turun qarşılaşmaları keçirilib. Bədii gimnastika yarışlarının son günündə idmançılar çoxnövçülük proqramında nümayiş etdirdikləri nəticələrə əsasən qalibləri müəyyənləşdiriblər.